Məişət tullantılarından sənət əsəri yaradanları göstərəcəyik sizə. Baxın, görün. Tullantı deyib keçirik, amma cəmaat nələr yaradır, nələr. Konfet nədir? Bir çoxlarımızın lazımsız bilib atdığı bu gördüyünüz bərk tullantılardan bəzi sənətkarlar möhtəşəm sənət əsər düzəldir. Kimisi tullanmış avtomobildən, kimisi lazımsız ayaqqabılardan, kimisi isə köhnəlmiş pul əskinazlarından inanılmaz sənət nümunəsi yaradıb. Bu möhtəşəm sənət əsərləri 6-cı Beynəlxalq Tullantıdan Sənətə adlı sərgidə nümayiş olunub. Hər sənət nümunəsinin öz mənası var. Məsələn, gördüyünüz bu əsər də tullantılardan hazırlanıb. Adı Çərxi Fələkdir. İstifadə elədiyim materiallar daha çox kağız parçalarıdır və velosiped təkəridir və bir neçə detallardır. Tünt rənglər kədəri bildirir, əlavən rənglər sevinci bildirir. Müəllif həmçinin deyir ki, bu sənət əsərindəki velosiped təkərləri həm də insanlara sağlam həyatı təbliğ edir. Qeyd edək ki, 6-cı Beynəlxalq Tullantıdan Sənətə sərgisinə 9 ölkədən 25 sənət adamı qatılıb. Ötən illərlə müqayisədə bu il Azərbaycan üçün daha əlamətdar olub. Bizim üçün əlamətdar idi ona görə ki, bu il Azərbaycandan qatılan bütün iştirakçılar yeni bir iştirakçılar idi, yeni bir tərkibdə qatılmışdılar və onların düzəltdikləri sənət əsərləri sözün əsl mənasında belə bir tərəqqi kimi qiymətləndirilə bilər. Çünki bu il düzəldilən bütün sənət əsərləri dünya miqyasında sənətşünaslıq tərəfindən çox yüksək qiymətləndirildi. Sərgi ekspromtlar baxımından da fərqlənib. Almaniyadan dəvət olunan Sabine Burmester tam başqa bir konsepsiya təqdim etsə də, bu gəlib Bakını gördükdən sonra, bu şərqlə qəlbin vəhdətini gördükdən sonra bizim şəhərdə, bu sivilizasiyaların toquşduğu yeri gördükdən sonra tam yeni bir əsər ağlına gəldi və o Bakını çox maraqlı bir tərzdə bizə göstərdi. Sərgiyə gələn vətəndaşlar da sənət nümunələrinə heyranlıqla baxırdılar. Yer üzündə heç bir şey hədər getmir. Həmin bu tullantılardan yenidən gözəl əsərlər yaratmaq olur. Necə ki, bizim bax burada iştirak edən sənətkarlarımız. Sərginin qala qorğunda təşkil olunması gələn turistlərin sayına da təsir edir. Təmiz Şəhər İctimaiyyətlə Əlaqələr sektorunun müdürü bu tip sərgilərin rəssamlarımız üçün böyük əhəmiyyət kəsb etdiyini deyir. O bildirir ki, xarici rəssamlarla bizimkilərin daim ünsiyyətdə olması həm maraqlı təəssürat, həm də təcrübədir. Hər halda incisənətə çevrilən hər bir şey gözəldir. Hətta bu, tullantı olsa belə. Çünki incisənət özü gözəldir. Sadəcə tullantıdır deyib keçməyək. Onlardan belə gözəl sənət nümunələri yarana bilər. Thank you.